Hamı salamlayıram. Təbrik təşkilatçılarına bizə burada yer ayırdığına görə çox sağ ol deyirəm. Qarabağ futbol klubunda salamlarını hamısı çatdırıram. Başlayaq. Mövzu Qarabağ mübarizədə medianın rolu. Daha çox informativ bir şeydir. Yəni, biz burada hansısa bir təlim elementləri olmayacaq mənim çıxışımda. Daha çox informativ Qarabağ medianın münasibətlərini necə qurur, strategiyası nədir, böhran vəziyyətində neyini, hansısa böhran vəziyyəti olarsa çıxış yolları nədə tapır, ondan danışacaq. İdman və media. İdman və media bir-birini promote edən, bir-birini tamamlayan iki ayrı böyük qurum da deyə bilərim, bir yol da deyə bilərim. Yəni bütün tamamən bir-birini təbliğ edən, bir-birini tanıdan, bir-birinin üzərindən maliyyə qazanan iki ayrı yol. Amma onları bir-birsiz, yəni bir-birindən ayrı, bir-birindən fərqli təsəvvür edə bilmərik, bir-birindən fərqli düşünə bilmərik. Çünki tərəflər bu əməkdaşlıqdan popülyarlıq qazandılar və dediyim kimi, bu əməkdaşlıq 10 milyardlarla dolların dövriyyəsini təmin edir və onları daim ön planda saxlayır. Qısaca medianın belə deyim, sözbəsöz danışsaq funksiyalarından bizə yəni, saatlar bəs eləməz, amma qısa üzərindən keçə bilərik. Media nə edir? Xəbər verir. Yəni, Qarabağ olaraq biz müxtəlif media kanallarımızla mediaya xəbərlər ötürürük və media bizi təbliğ edir bütün ictimaiyyət arasında. Və nəticədə biz ictimai fikri formalaşdıra bilirik. Sırf media kanallarımız və əməkdaşlıq etdiyimiz media kütləvi informasiya vasitəsində. Və ən vacib şeylərdən biri mədəni dəyərlərin yayılmasıdır. Hansı ki, Qarabağ futbol klubu sadəcə futbol klubu deyil. Yəni, özü özlüyündə mədəni dəyərləri təmsil edir, çox vacib bir bölgəni təmsil edir və ən əsası da təkcə Azərbaycan miqyasında çıxış eləmir. Yəni, daha çox Avropada tanınır və inanıram ki, burada oturan hər kəs də Qarabağın bu mövsümki çıxışlarını izləyirlər, baxırlar və ən azından qürurda duyurlar. Yəni, bundan heç bir süper yoxdur. Medianın münasibəti, gördüyünüz kimi, sıxırdan da göründüyü kimi media münasibətlərimiz çox sıxdır. Çox birə-bir belə deyək işləyirik və bu mənzərə bizim Avropa oyunlarımızdan birində çəkilib. Çox ciddi maraq olur media tərəfindən bizim oyunlara. Və biz bu marağı nəzərə alaraq onlara hər cür şəraiti yaratmağa çalışırıq. Həm iş əsnasında, həm də digər yəni, münasibətlər daxilində əməkdaşlar, dediyim kimi, daha da öncə də dediyim kimi, əməkdaşlarımız var, rahat şəkildə kommunikasiya qura bilirik, rahat şəkildə məlumat axışını təmin edə bilirik. Bu həm sosial media vasitələrindən, həm bizim saytımız vasitəsindən, həm də şəxsən mənim vasitədən mümkün olur. Medianın rolu. Medianın bayaq da vurguladığım kimi brand kimliyinin formalaşdırılması məsələsi. Qarabağ bir dəyərdir və Azərbaycanı ölkə xaricində təmsil edən ən ciddi qurumlardan, ən ciddi idman təşkilatlarından biridir. Və burada təbii ki, biz ölkəni təmsil edərkən brend adımızın da yüksəlməsini, brend adımızın da formalaşmasını ön planda saxlayırıq və burada medianın rolu danılmazdır. Onlarla iş birliklərinin nəticələri göz önündədir və daha da gələcək üçün də onun üçün böyük planlarımız var, böyük işlər qarşıdadır və mediada bu işdə bizlə əl-ələ irəliyə doğru gedir.
futbolun ən vacib tərəfi, yenə də bayaq bir suallansı yerəlmişdim, azarkeş məsələsidir. Ümid edirəm, düz stadionlara baxanda o qədər də inandırıcı gəlmir bizim o Azərbaycanda, Azərbaycan çərçivəsində keçirdiyimiz oyunlarda o qədər də sizləri görə bilmirik, amma Avropada daha çox o sıxlıq olur və bizim hazırdakı Azərbaycan futbolunun ən böyük problemlərindən biri azarkeş bazasının formalaşdırılması məsələsidir ki, biz də bunu sırf medianın dəstəyi ilə, medianın rolu ilə onu aradan qaldırmağa çalışırıq. Nə dərəcədə biz buna müəssər oluruq, hələ ki, sual altındadır. Amma dediyim ki, bu strateji planlarımızın içində, gələcək dönük planlarımızın içində yer alan məsələlərin ən başında durur. Və ən əsas məsələ maliyyə dəstəyinin artırılması məsələsidir. Yəni, bu da Azərbaycanda bu tendensiyaya çox da rast gələ bilmirik, çünki belə deyək, media daha çox maliyyə məsələsində elə də böyük bir dəstək verə bilir, çünki yəni bunun dərinliklərini burada açıb danışmaq çox vaxt alar, amma maliyyə məsələsində mediadan biz dəstəyi gözləyirik gələcək üçün, çünki o bu uçaqlar onların əlindədir, azarkeşi toplamaq, böyük reklam bazası formalaşdırmaq və oradan klubların, ümumiyyətlə futbol təşkilatlarının qidalanması məsələsini təşkil eləmək. Yenə də burada medianın üzərində böyük rol düşür və o dəstəyi də biz onlardan gözləyirik gələcək üçün. Əlim əlim uzun danışır, nasıl strategiya var idi, mənim danışmağım biraz zəif qalar, amma yenə də ən vacib məsələlərdən biri media strategiyasıdır. Hansı ki, biz burada yəni artıq öncədən necə addımlar atacağımızı, hansı formada baş verən hadisələrə reaksiya göstərəcəyimizi bilirik, ona hazır oluruq. Və ən vacib, ən başda biz üçün duran məsələlər şəffaflıqdır. Yəni, hər kəsə açıq bir platforma deyə bilərik Qarabağa. Çünki bu, ictimai bir oyundur, ictimai üçün təşkil olunan açıq bir səhnədir. Və biz burada o şəffaflığı da bütün media üçün təşkil edirik. Doğru məlumatı vaxtında operativ şəkildə çatdırırıq ki, bütün azarkeş kütlərimiz bizlə maraqlanan, bizdə xəbərlərimizdə maraqlı olan kütləni şəffaf və doğru məlumatla təmin edir. Kommunikasiya, proaktiv kommunikasiyadır, sürətli reaksiyaların verilməsi məsələsidir və çıxa biləcək hər hansı bir suala, çıxa biləcək hər hansı bir mənfi rəyə biz çox sürətli reaksiyaları verə bilirik. Bu da dediyim kimi bizim media ilə Azərbaycanda hazırda sadəcə yəni elektron medianın götürüsü 40-dan artıq idman saytı var. Bundan əlavə yazılı bir əsas qəzet var və bütün televiziyalarında media tərəfləri var. Hansı ki, biz onlarla sıx əlaqədə oluruq. Bütün intervyulardır, press release-lərdir, onların hazırlanıb, onları ötürməsi məsələsi də sırf bizim strategiyə daxildir. Bu, bayaq dediyim, bu strategiyamızın içərisində ən vacib məsələlərdən biri çıxa biləcək hər hansı bir məsələyə sürətli şəkildə reaksiya göstərmək, həmin o böhranın doğru şəkildə ortadan qaldırılması və hər hansı bir sual qoymaması məsələsidir. Bu didalanış keysi, yəni ki, futbolu izləyənlər bilir, bilməyənlər üçün qısa bir məlumat verir. Bu, 2019-cu ildə Avropa Ligasının qrup mərhələsində baş tutan bir oyundan iki fotodur. Xatırlayırsınızsa orada, yəni, bədlən qonşularınız elə bir provokativ addıma yol vermişdilər, dronla orada o əski parçasının stadion üzərində dövriyyəsi var idi və qısa müddətdə biz bu məsələni
doğru formaya yönəldib bu böhran vəziyyətini öz xeyrimizə dəyişə bildik. O daha da yəni Avropada baş verdi, Lüksemburqda baş verdi bu hadisə və biz bunu öz əleyhimizə çevirmə imkanlarından istifadə edərək hadisələr barədə, ümumiyyətlə Qarabağ reallıqları barədə imkan əldə edirik ki, məlumat çatdıraq orada yəni sonra davamlı bir neçə gün ərzində bu daha çox tanındı Lüksemburq və ətraf ölkələrdə bu reallıqlar Qarabağ məsələsi, qulubun haramı təmsil elədiyi, o qaçqın qulub məsələsi filan hamısı dərindən ötürüldü və biz buradan belə deyək, daha çox plusla çıxır, nəinki minusdur. Azarkeşlərlə əlaqə, dediyim ki, bu futbolun ən vacib, ən belə deyək, önəmli tərəfidir, hansı ki, futbolu azarkeşsiz təsəvvür eləmək mümkünsüzdür. Heç bir maraq olmur. Düz, yəni, dünən, bilmirəm, Azərbaycan çempionatı izləyirsiniz yoxsa yox, bir az o maraqlı məqamlar var idi dünənki oyunlarda. Avropaya məsəqə verən 3 oyun var idi və orada azarkeşləri görmək sevindirici hal idi. Və Qarabağda bu məsələni daim diqqət mərkəzində saxlayır. Biz oyunlarımızı Tofiq Bəhrəmovla stadionda keçirir, hansı ki 31 bin üzəri azarkeş tutumuna malikdir. Amma biz orada o qədər az azarkeş gəlir ki, Azərbaycan çempionatının oyunlarında hətta o hiss olunmur. Bəlkə də orada 5 bin olsa belə o hiss olunmur. Və biz bunu daimi hər şeyin önündə saxlayırıq ki, hansısa bir formada Avropa təcrübələrindən yararlanıb bunu stadionlarımızı dolduraq və yenə də media məsələsi burada yenə önə çıxır. Media bizi dəstəkləyir, media özü də əslində stadionların dolmasında, stadionların azarkeşlərlə, yəni bu gələcəkdə hansısa bir o dediyimiz o maliyyə dövriyyəsinin yaranmasında başlıca rolu məhz azarkeşlər oynayır. Yəni ki, bu marketin tərəfini məsələnin və siz onu çox gözəl anlayırsınız. Çox oldu biraz. Bu 8-ci kilometr xatirəsi, bu da yenə 2019-cu ildə baş verən hadisədir. Sırf yenə azarkeşlərlə bizim işin və orada medianın rolu məsələsində və o yarana bilən kiçik bir problemi yenə öz xeyrimizə çevrilməsi və azarkeşlərlə sırf əlaqənin yaratdığı bir mənzərə. Bu 2019-cu ildir Qarabağ ənənəv olaraq yenə çempion olub. Bu əzəli rəqib Neftçinin stadionudur, Baxsiq Arena, hal-hazırda Neftçi Arena adlanır. Orada Qarabağ kuboku başı üzərində qaldıracaq və Neftçi Qarabağ azarkeşlərinin oyuna az gəlməsini təmin etmək üçün bir addım əl atır. 1 manatlıq, 2 manatlıq biletlərin qiymətini qaldırır, birdən-birə 50 manatlıq. Ki azarkeş gəlməsin və daha sakit formada Qarabağ kubokuna alsın, çıxsın, geçsin. Amma yenə də medianın və azarkeşlərlə sırf əlaqə bu məsələni yenə də bizim tərəfimizə çevirir. Əslində, yəni o tribunalarda gözlənilirdi ki, məsələn, deyək ki, 708 nəfər olacaq, oranı daha çox azarkeşi, daha çox Qarabağ azarkeşi gəlir və 1500 nəfərdən artıq həmin qonaq tribunaya Qarabağ azarkeşləri gəlir və bu da sırf əlaqə və burada təbii ki, klubun da dəstəyi böyük oldu, çünki klub da öz azarkeşlərini hər bütün məqamlarda dəstəkləyir, necə ki, azarkeşlər klubu dəstəkləyirlər və bu məqamdan da uzaq formada çıxıb və daha maraqlı mənzərə yaradaraq kubok və medallarını alaraq Baxsiq Arena-nı tərk eləmişdi Qarabağ. Uzun sözün qısası, yəni bu bütün bu məsələlər, bütün bu məsələlərdə Qarabağın Qarabağ olmasında, Qarabağın sizə gəlib çatmasında medianın rolu danılmazdır. Siz bütün xəbərləri, bütün o mənfi və müsbət halları, hər şeyi medianın
vasitəsilə əldə edirsiniz və burada media böyük bir təşəkkür düşür və mübarizədə, o mövzunun adından da bəlli, mübarizədə medianın rolu danılmazdır, böyükdür və gələcək üçün də bu böyük perspektivlər vəd edir sırf Qarabağın fəaliyyətində. Bu da ən vacib məsələ. Stadionlarda siz görmək istəyirik. Qarabağı növbəti mövsümdə Çempionlar Liqasında vacib oyunlar gözləyir. Bilirəm, ora çox adam gələcək. Amma bilet istəyir, zəhmət olmasa, bileti al. Sağ olun.